Mən də ilk öncə Aydın balamızın adını çəkib bura gələn hər kəsə öz təşəkkürümü bildirirəm. Bugün baxıram analar hamı buradadır. Bizi dərk birləşdirsə də biz qürurla, mən qürur, mən yan-yana adımlamışıq bu işində. Allah bizi bu birliğimizi pozmasın analar. Bu yaxınlarda 2-3 gündə bir video paylaşıldı. Samirə adlı birisi bir erməni qucaqladı. Bunlar bəlkə də unudublar, bəlkə də unudublar onlar. Amma bizi uşaqlarımızı unutmayanların yanındayıq. Biz birlik olaq ki, analar, belə erməni pərəstlər bizi parçalamasın, bizi yıxmasın, bizi heç kəs yıxa bilməz, zaten bizə ən ağır acı verilib. Mən həmişə demişəm, bu ölümə gedən yolda bizim uşaqlar tələsdirlər. Allah sənə səbir versin, Tərlan bacım. Gözəl xanım, gözəl ana, şəhidini gözəl yaşadan qadın. Allah sənə bolluca səbir versin. O nəvələrini böyütməyi sənə nəsib eləsin, onların xoş gününü görəsən. Gəlin bacımız da sağ olsun Ayşən qızım. Gözəl yaşadırsan şəhidimi qızım. Allah səndən də razı olsun. Allah sənə ömür versin, sağlıq versin ki, o gül balaları böyüdəsən. Mən də sözümü bir şeirlə istəyərdim ki, bitirəm. Salam paşam. Bax, yenə də gəlmişəm. Aylar ötüşsə də, fəsil keçsə də, neçə illər, qərinələr ötsə də, mən sən gedən solğun payızda qalmışam. Bilirsən? Salam anam, xoş gəlmisən. Sən mənim öz cənnətimsən. Niyə belə əyilmisən ay anam? Sən mənim əyilməz qalam olmusan. Mən səni həmişə məğrur görmüşəm. Sən mənim qürurlu anam olmusan. Heç zaman sınmadın, nə əyilmədin. Tək sənin önündə əyilmişəm mən. Gəl məni bağışla, ay oğul payım. Sənin son nəfəsinə gecikmişəm mən. Yaran harandandı, bilməmişəm mən. Belə günahkar tək durma ayana. Elə darıxmışam gülüşün üçün. Saçım nə tez belə soldu, ağardı. Mənim o şəhər, gülən anam hardadır? Ölmüşəm, qalmışam, bilmirəm oğul. Səndən sonra ürəkdən gülmürəm oğul. Bəxtsiz talihindən küsmüşəm daha. Hər gün sarılaraq bu qaradaşa. Niyə qaradaş deyirsən ay ana? Axı mən hər zaman başucundayam. Diqqətlə bax mənə, qurbanın olum. Görürsən, mən sənin sol yanındayam. Sən mənim baş tacım, qürur yerimsən. Ay göz nurum, cənnət mələyim. Qara gözlü, gülər üzlü paşamsan. Söylə oğul, indi sənsiz neyləyim? Qorxunu ayağımın altına alıb, taxtayı üstündən keçmişəm. Anam, sənin verdiyin halal süd ilə mən vətən sevgisini seçmişəm. Anam, anan sənə qurban, ay Əlizamin. Elə darıxmışam gülüşün üçün. Üzünə həsrətəm, ay cənnət üzlü. Ana vətən dediyim məmləkətdə görürsən, mən səni seçmişəm. Ana, vətənim xiravan yaşasın deyə mən şirin canımdan keçmişəm. Ana, eşidirsən məni, ey Azərbaycan? Bizlərə doğmasan, ana vətənsən. Amma oğlumun sinəndə yatdığı gündən, üç rəngli bayrağa bükülən gündən, sənin üçün canımdan keçdiyi gündən, mənim oğul vətənimsən, mənim bala vətənimsən, mənim paşam vətənimsən, biləsən. Milyon
Ağrısına dözmək olmur ay həkim. Yanan tonqal qalaydılar sinəmdə, atəşini gəlsən söndür ay həkim. Təzyiq düşür, cəhbə qalxır bilmirəm. Diz ağrıyır, qulaq çarpı görmürəm. Nə bəladır, əcəl gəlir ölmürəm, cavan yaşda qocalmışam ay həkim. Soruşursan dərdin nədir, dinləsən. Yar köksümü, gəl qəlbimi dinləsən, ürəyimi başqasına verməsən. Gücü çatmaz ürəyimə ay həkim. Gücü çatmaz ürəyimə ay həkim. Şəhidlərimizin ruhu qarşısında baş əyib. Qazilərimizə şəfaət verin. Allah xalqımızı, ordumuzu, millətimizi qorusun. Bir daha heç bir ananın sinəsinə bala dağı çəkilməsin. Amin.